İnşallah ki, yani bugünkü günler Muharrem ayıdır. Şehitlerimizin, Kərbəla şehitlerinden bahem Azerbaycan şehitleri de var ki, her zamanki yad edirik. İnşallah ki, bugünkü söhbətimiz de şehitler hakkında olacak. Ve o şehitler ki, vətənə bağlıdırlar, o şehitler ki, vətən uğrunda şehit olublar. Hatta Hazreti Peygamberimiz sallallahu aleyhi ve sellem buyurub ki, vətəni sevmek imandandır. O da imanın bir növüdür. Allah Teala Kur'an-ı Kerim'inde buyurur ki: "La yanhakumullahu anellezine lem yuqatilukum fi'd-dini ve lem yakhrijukum min diyarikum an tabarruhum ve tuqsitu ileyhim. İnallaha yuhibbul muqsitin. İnma yanhakumullah anellezine الذين قاتلوكم في الدين وأخرجكم من دياركم وزهركم على إخراجكم أن تولوهم ومن يتولهم فأولئك هم الظالمون. الله تعالى Kur'an'da buyurur ki, Allah din yolunda sizinle vuruşmayan ve sizin vurduğunuzdan çıkartmayan kimselere yaxşılıq etmeyi ve onlarla adaletle rəftar etmeyi size qadağan etmez. Allah adaletli ve Allah adaletli olanları sever. Allah size ancak sizinle din yolunda vuruşan ve sizin yurdunuzdan çıkartan ve çıxartmağa kömək edən kimsələrlə dostluq etməyinizi qadağan edər. Onlarla dostluq edənlər əsl zalimlərdir. Yəni o şəxslər ki, yəni bugünkü gündə də Azərbaycanın işğal altında qalan torpaqları ki var, Qarabağ bölgəsində 30%-dən yaxın işğal olunub və Azərbaycan torpaqları bugün düşmən əlindədir və bugün Azərbaycanın haq səsini eşidən yoxdur və haq səsini eşidərək də onu əməlləmək istəyən yoxdur. Amma bugün Azərbaycan Respublikası özü müsəlman Respublikasıdır və müsəlman Respublikası olduğuna görə də bugün bütün dünya müsəlmanları gerek bir-birinə kömək etməlidir və bir-birini həm hərbi, həm siyasi nöqtədə bir-birinə dayaq durmalıdır. Amma əfsuslar olsun ki, bugün Azərbaycanın haq səsini bəzi müsəlman ölkələrimiz eşitmir və onlara dayaq durmuyor. Tək Azərbaycanın yox və bütün müsəlman dövlətlərinin, yəni səsini, haq səsini eşidən yoxdur. Bu özü də bir daha sübutlayır ki, dünyada yəni xristiyan və müsəlman müharibəsidir. Ya bu insanları yer üzündən azaltmaq üçün olan bir siyasətdir. Amma Allah Teala hər bir şeyi görəndir, hər bir şeyi eşidəndir və Allah hər şeyi biləndir. Çünki Allah Teala din İslamın həm zaman, yəni incəlməyinə, yəni baxıb, incəlməyinə gedib, amma din İslam heç vaxtı yer üzündən üzülməyib. İnşallah ki, Azərbaycanın da haqq səsi bir gün Allah dərgahında eşidilər. Və Allah Teala hətta bəzi insanlar var ki, bugün Məhərrəm ayının məqzini, Məhərrəm ayının fəzilətini bilmədən özləri, yəni özlərindən fətva verirlər, özlərindən söz çıxartırlar ki, yəni iki dənə ərəbin vuruşmağı və iki dənə ərəb orada nəsə vuruşub, onlar şəhid olublar, bugün biz isə burada yaz saxlayırıq. Və niyə ki, çünki bizim Azərbaycan şəhidlərimiz yoxdur. Azərbaycan şəhidlərinə niyə yaz saxlamır? Amma bu da əfsus ki, düz fikirlər deyil. Allah Teala bütün şəhidləri Quranda hamısını eyni bir səviyyədə tutub və eyni bir səviyyədə onlar üçün öz Allah Teala Quran-ı Kerimdə ayəsini hazırlamışdır.
Və hətta Allah Teala Ali İmran surəsində buyurur ki: "Və la təhsəb bənnəllezîne qutilû fî səbîlillâhi əmvâten bəl əhyâ ində rəbbikum yirzəqûn." Allah Teala yolunda öldürənləri, şəhid olanları heç də ölü zənn etməyin. Əsl həqiqətdə onlar diridir. Onlar Rəbb yanında, Allah yanında ruzi əta olunur. Yəni bizim üçün əsasən şəhidliyi zirvəsini və torpaq, din, İslam yolunda və vətən uğrunda şəhidliyi birinci növbədə biz İmam Hüseyndən öyrənmişik. Və İmam Hüseyn bizə onu öyrətdi və İmam Hüseynin məktəbini qurtarmışıq ki, bugün vətən yolunda da şəhidliyə gedəndə və o yolda da şəhid olanda biz həmişə o nöqteyi nəzərdən yəni gitmişik. Amma bugün elə bir gündür ki, Hazreti İmam Hüseyn əleyhissalam özü elə bir üsyan elədi ki, Allah yolunda bugün bütün dünya alimləri İmam Hüseynin o müsibətini, İmam Hüseynin o fəzilətindən danışır. Amma yenə də əfsuslar olsun ki, bəzi insanlar ondan ibrət götürmür. Hətta Lev Tolstoy bir yaxşı sözü var. Lev Tolstoy özü xristiyan olmağına baxmayaraq deyir: "Zəburun və Tövratın, İncilin deyir faciəsi onda oldu ki, yəni onların dünya üzərində bərqərar qalmamağının, yəni fikir vermişsinizsə Tövrata da, İncilə də müdaxilələr çox olub. Yeganə bir kitabdır Allahın kitabı ki, ona müdaxilə eləmək olmur. Yəni ona heç kəs müdaxilə eləyə bilmir. Yəni ondan nə bir hərf, o isə nə bir hərf, bu isə onu götürə bilmirlər." Deyir Lev Tolstoy, deyir Zəburun və Tövratın, İncilin faciəsidir onda oldu ki, onların Quranın qəhrəmanı kimi İmam Hüseyn əleyhissalam olmadı. Yəni əgər onlarda da, Zəburda da, Tövratda da, İncildə də, onların nəslində də İmam Hüseyn kimi bir şəhadətə yetən və o kitabın uğrunda şəhadətə yetən olsaydı, onlar da bugün baqi qalardı. Çünki bu Lev Tolstoyun sözündən də belə yaxşı məlum olur ki, yəni Qur'anı, dini bərpa eləyən, onu saxlayan İmam Hüseynin şəhadəti olubdur. İmam Hüseynin şəhadətinə bugün İslam dünya üzərində bayrağı ucalıbdır. Hətta bir gün bir rəssama dedilər ki, Hazreti İmam Hüseynin şəklini çəkə bilərsənmi? Deyir, rəssam dedi, ondan bir dənə idi. Yəni İmam Hüseyndən bir dənə idi. Onu da Allah çəkdi. Və Allah da ona fəzilət verdi və Allah da ona böyük bir şəhadət verdi. Onu ikinci insan çəkə bilməz. Həqiqətdə bu gün də Hazreti İmam Hüseynin düzdür, şəkillərini çəkirlər. İndi rəssamlar hər bir zaman bir şəkil çəkəndə həmin şəxsin tarixinə, onun tarixinə və onun həyatına baxıb ondan sonra onun cizgilərini verirlər. Düzdür, oxşatırlar. Amma İmam Hüseynin şəklini hələ heç kəs də çəkə bilməzdi. Və bugün Hazreti İmam Hüseynin yolun getmək üçün, İmam Hüseynin fəzilətindən dərkləmək üçün gərək biz özümüzü də hidayətləyək. Çünki heç kəsin qeybətin, heç kəsin arxasınca danışmamalıyıq. Olduğunu olduğu kimi deməliyik və bəyan eləməliyik. Dalda qeybət edib üzə tənə vuran kəsin vay halına olsun. Allah Teala buyurur, hətta İmam Sadıq əleyhissalam buyurur ki, "Yuhibbul müminun ala mümin an yastru aleyhi 70 kebira." Deyir, mümin gerek mümin kardeşinin 70 büyük günahını örtsün. Yani mümin gerek mümin kardeşinin 70 günahını örtsün. Necə örtməlidir? Yani bir müminin ola bilər
İnsan beşerdir. Her bir insan dünyaya gelip səhvsiz insan olabilmez. Yani səhvsiz peygamberler olup imamlar olup, yani biz insan beşerik. Bizim her birimizin səhvi olabilir. Ve onun için de deyir ki, mümin gerek öz mümin kardeşinin eybini örtsün. Lazım değil ki onu fahş eylesin. Bazı insanlar var ki, bir insan bir iş görəndə mümin kimi baxır, deyir ki, bu da mümindir, bələlir, xeyr. Ona lazımdır gəlib demək ki, qardaş, sən bu əməli eləmə, sən bu çirkinlikdən çəkil yinə. Və əlbəttə, bu işi, günahı gizlincə baş verdiyi zamandır. Bundan başqa, əmr və məruf lazımdır eləmək. Nəhiyəz münkər eləmək lazımdır. Üsulüddin 5'dir, Firavuddin 10'dır. Üsulüddin'in birinci ədildir. Allah ədalətlidir. Allah rəhəmdardır. Allah bağışlayandır. Çünki Allah Teala qiyamət günü hər bir insanı öz ədaləti ilə, öz mərhəməti ilə rəftar edəcək. Çünki Allah Teala'nın o birinci adı biz həmişə oxuyanda Bismillahirrahmanirrahim deyirik, bağışlayıram o mehriban və rəhimdar Allah'ın adı ilə. Rəhman və rəhim olan Allahdır. O rəhman sifəti Allahın, yəni bu dünyadadır. Bu dünyada Allah Taala öz rəhman sifəti ilə hər birinə azıqa ruzu verir. Hər birinə öz rəhman sifəti ilə baxır. Amma qiyamət günü isə Allah Taala öz rəhmi ilə rəftar edəcək. Çünki o gün ola bilməz ki, yəni mən bugün namaz qılıb oruç tutam, sən namaz qılıb oruç tutmayasan, biz bir yerdə bir-birimizlə görüşəndə mənimlə sənin dərəcən bir olsun. O qeyri-mümkündür. Çünki onda Allahın ədaləti pozlar. Allah Taala həmin ədalət və ədl sifəti ilə bizimlə rəftar edəcək. Və həqiqətən də Allah Teala dört yerde dört şeyi insana gizletmiştir. Hazreti İmam Hüseyin Aleyhisselam buyurur ki, razılığını yaxşı işlerde ona göre hiçbir yaxşı işi kiçik sayma ginen. Çünkü Allah razılığını onların hansında olduğunu məlum değil. İkinci, qəzəbin günahlarda qərar verib, bəs heç bir günahı kiçik sayma. Məsələn, insan var ki, bir günah eləyir, dəş eləmişəm də bu nədir, bu balacadır. Bundan da böyük günah var. Hazreti İmam Hüseyin Aleyhisselam buyurur, bunu heç vaxtı balacanı, günahı heç vaxtı balaca sayma. O balaca günahlar üst-üstə gəlib böyük olur. Bu da nədən əmələ gəlir? Şeytanın vəsvəsəsindən. Necə ki, O qul əuzu bi rəbbin nas ayəsi, nas surəsi nazil olanda deməli təfsirdə verir ki, deyir o vaxtı iblis, yəni iblisin balaları, xənnaz, bunlar hamısı sevinirlər ki, yəni Allah Taala elə bir bizə möhlət verib ki, biz onları hamısını qəlblərinə girərik və onları vəsvəsə edərik. Amma Allah Taala bu surəni nazilləyəndə onlar yanıldı. Dedi, Allah Teala elə bir surə göndərdi ki, biz insanların qəlbinə vəsvəsə edə bilmərik, onlar Allahı zikirləsələr. Onlar o yerdə Allahı zikr edib salavat söyləyərlər. Və o salavatı nə qədər hündürdən zikr olunarsa, nə qədər Bismillahını hündürdən deyərsən, o qədər şeytanın vəsvəsəsi səndən uzaq olar. Və Allahın qəzəbinin onların hansında olduğunu məlum deyil. Öz dostlarını cəmaat arasında qərar verib və buna görə heç kimi kiçik sayma. Mümkündür ki, sənin kiçik saydığın şəxs Allah yanında müqərrəbləndirilir. İndi insanlar arasında elə bir fikir var ki, məsəl üçün olur da yaxınlaşırsa birinin qiymində, birinin əbasında ola bilər köhnə olar, və yaxud da birinin pulu az olar, birinin pulu çox olar və bir də gördüm salam verəndə, indi çox vaxtı gördükdə salam verək, indi əşi sən Allah bundan uzaqlaşaq, yoxsa bizi bir təhirləyəcək. Amma deyir, onu sən hələ zəndiləmə günə, bəlkə Allah dərgahında onun fəziləti çoxdur, sənin yox. Sənin bugün varın ola bilər, pulun ola bilər, imkanın ola bilər, qeymin yaxşı ola bilər,
Amma Allah dərgahında hansınız üstündür onu sən bilə bilməzsən. Və icabətin, duanın qəbul olunması qərar ver. Buna görə də heç bir duanı kiçik sayma. Çünki onlardan hansı qəbul etməsi məlum deyil. Bəlkə də insan süslük və tənbəlliklə etdiyi dua qəbul olunur. Duaların bir neçə yerdə qəbul olunması vardır. O duaların biri də namaz vaxtıdır. Namazda olunan dua daha tez qəbul olunur ki, nəinki o bir vaxtda. Necə ki, cəmaat namazı məsciddə qılmağın fəziləti çoxdur, ta evdə tək qılmaqdansa. Evdə tək qılanda 10 dərəcə verərlərsə, ancaq məscidlə, cəmaat namazla qılan namazın fəziləti insan üçün 100 dərəcə yazılar. Və onun üçün də Hazreti Peyğəmbərdən də hədis var ki, deyir, əzanla iqamə arasında olunan duanın fəziləti daha çoxdur, nəinki ayrı vaxt edilən dua. Və dualar düzdür, hər zaman qəbul olunur. Duaların barəsində bir gün Hazreti Peyğəmbərə gəldilər, dedilər, ya Rəsulallah, ya Peyğəmbər, bizim duamız niyə qəbul olmuyor? Biz ki çağırırıq, biz Allahı dua edirik, Allahdan istəyirik, amma Allah Taala bizim dualarımızı qəbul etmir. Orada Hazreti Peyğəmbər buyurur ki, həqiqətən siz bəzdəriniz deyərsiniz ki, Allah var, Allahdan başqa Allah yoxdur, şəhadət gətirərsiniz. Amma dər məqamda Allahı yaddan çıxartıb başqa bir yerə sığınarsınız. Bax, ona görə də sizin dualarınız qəbul olunmaz. Və deyərsiniz ki, İnnə şeytanı ləkum əduvvun mubin, yəni şeytan sizin açıq-aşkar düşməninizdir. Və deyərsiniz, şeytan bizim düşmənimizdir, şeytan Allah lənətləsin, bizi yoldan çıxartar, şeytan belədir. Amma deyir, əməllərinizin əksəriyyəti şeytana qulluq eləyənlərdən olarsınız. Ona görə də sizin dualarınız qəbul olmaz. Və əsasən də, bəzən də danışanda elə danışarsınız ki, necə ki buyurur, əl-lisanun, alimun, əl-qəlbun, cahilun, danışanda elə bir soğukla, elə bir formada danışarsınız ki, deyərlər ki, bundan alim, bundan gözəl, bundan yaxşı insan yoxdur. Amma həmin insanın isə qəlbi cahil olar. O, səninlə danışdıqca fikirləşər ki, səni necə mən yoldan çıxardım, necə səni mən yoldan çıxardım və sənin malıva şərik olum və səni sonra yola verim, bütün mal dövləti əldən alım. Ona görə də sizin dualarınız qəbul olmaz. Onun üçün də insanın gərəkdir, qəlbi ilə əməli bir olmalıdır. Çünki Hazreti Peyğəmbər də buyurub ki, Allah-u Teala qiyamət günü sizin əməllərinizlə, daha doğrusu qəlbinizlə əməllərinizə baxacaq. Əsas əməllə qəlbiniz gərək bir olmalıdır. İmam Səccad ağa buyurur ki, qana əxrul ma əvəsi bihi xizran. Musa əleyhissalam ənəhu qalə la təayyirə ənə əhədən zəmbi. Xızır Peyğəmbəri əleyhissalam, Musa əleyhissalama axırıncı vəsiyyəti bu idi ki, heç kimin günahına görə onu məzəmmət etməklə. Yəni, günahı əgər eləyibsə, onun tövbəsi də var. İnsan, yəni bəzən bizdə bir belə xasiyyət var, biri bir balaca bir iş görən kimi, bir də gördün ki, hamısı onun üstünə cumar ki, sən düzlənmədin, sən belələdin, sən bunu bir gözləyin, baxaq görək ki, bunun axırı nə olacaq. Eləyib, səhvləyib, onun tövbəsi var, o tövbə eləyər, Allah bağışlayandır. Allah əgər rəhm edəndirsə, Allah bağışlayandirsə, biz bugün niyə görə qınaq sahibi oluruq və qınağa tuturuq o insanları? Əgər yaxşı insanlarsa, onu hidayətləyək və onu çağıraq, həmin elədiyi günahlara tövbə etsin də. Və buna görə də
Hazreti Peygamber buyurur ki, hər kəs qardaşının eybini görüb onu gizlətdirsə, sanki diri-diri bastırılmış qızı cahillik dövründə dirildən kimidir. Hər kəs din qardaşının eybini örtsə, Allah da ahirətdə onun eybini örtər. Yəni, bir kəsin eybini açmaq, eybini demək, yəni o bizə layiq deyil və bizim üçün deyil. Və həqiqətən də bəzi insanlar var ki, qibət və haqqa girirlər, onun haqqını yiyirlər, vay olsun o şəxslərin halına. Deyir, bir rəvayət var ki, deyir, bir gün iki dost olur, bir-birindən əhd-i peyman edirlər. Deyirlər ki, bəs hansımız tez rəhmətə getsək, o dünyadan bir-birimizə xəbər göndərək. Deyir, bir dostu biri rəhmətə gedir, bir-bir dövr gedir, gözləyir, bu yuxusuna gəlmir. Baxır, görür ki, yuxusuna girmir, deyir, gəlir bunun qəbrinin üstünə və uzanır qəbrinin üstündə, deyir, əşi dost, belə də adam bir vəfa olar. Adam da dostu, qardaşı yaddan çıxarda. Deyir, Allah tərəfindən deyir, buna xoşun, yəni gedir, yəni yuxu basır. Görür ki, yuxuya gedəndən sonra qəbir açılır, qəbirə girir. Baxır, görür, qəbirdə heç kəs yoxdur. Bir də baxır, qəbrin biz yuxarı tərəfində bir pəncərə var. Belə başını salır pəncərədən, görür ki, dostudur, oturub. Və bunun yanında, dostun yanında insanlar xoş, xürrəm deyir, danışır, gülür. Baxır, görür, dostumun vəziyyəti yaxşıdır. Deyir, birazdan bir də görür ki, bu yanındakilər hamısı qaçır, tələntümə düşür, bu oturur yerində. Bir də baxır, görür, bir şahmar ilan gəlir bunun dilindən yapışır və dilin çeynir, vurur dilini, biraz çeynəndən sonra gedir. Deyir, bunu ilan gedəndən sonra deyir, bu dostu deyir ki, qardaş, bu nə tər vəziyyətdir, axı bir yandan yaxşı yedin vəziyyətin, bu cür bu vəziyyətlə, indi bu ilanın gəlib sənin dilivə dişləməsi və dilivə çeynəməsi məsələsi nədir? Deyir, o vaxt ki, mən o zaman ki, hakim idim, yəni əlimdə imkan var idi, deyir, bir şəxsin həqqinə girdim və onun həqqinə girib onun üçün yalandan şəhadət verdim. Və bu şəhadət verdim ki, bu mülk bunundur. Amma halbuki mülk həmin başqasının imiş. Deyir, ona görə də Allah Taala deyir, məni bu günahıma görə, bu dilimlə şəhadət verdiyimə görə Allah Taala bunun bu ilanı, bu heyvanı mənə müsəllə edib. Deyir, ta o vaxtaca indi bu mənim edəcək, dilimlə dişləyəcək, sancacaq ki, ta onun halallığını almayım. Deyir, bu həmin şəxs yuxudan bidar olur, gəlir filankəs, sənsən, deyir, bəli, deyir, bəs filankəsi tanıyordun, deyir, filankəs deyən ki, bu, deyir, ay Allah ona lənətləsin, mənim haqqıma giribdir. Mənim haqqıma girib və mənim haqqımı əlimdən alıb. Deyir, bəs o şəxs mənim dostum idi, mən onun yuxusunu görmüşəm. Bəs sənəm bu 10 dirhəm, 100 dirhəm nə qədərsə bunu ala, bəs halallığı verginə. Deyir, ondan halallığı alır, gəlir bir neçə gündən sonra, bir də görür ki, bir başqa bir şəxs gəlir, deyir ki, bəs sənin gecə yuxuda dostun girdi mənim yuxuma, dedi, ona təşəkkürlə ginə. Bəs o halallıq alandan sonra mənim daha işim yaxşıdır. İndi Allah Taala bizləri o şəxslərdən eləməsin ki, yalandan kiməsə şəhadət verək, yalandan kiməsə şahid duraq, qiyamət günü Allah Taala bizi o əzablardan uzaq eləsin. Çünki vallahi ki, heç bir insan istəməz ki, onun evladı pis yola düşsün. Amma şeytan o qədər güclüdür, o qədər vəsvəsə edir ki, bəzən bəzi evladlar ağ valideynlik eləyir və öz valideyninə qarşı hörmətsizlik eləyir və öz valideyninə qarşı elə bir sözlər deyir ki, həmin şəxs elə bilir ki, yəni bu dünya onun üçündür, bu dünyada o baqi qalacaq. Amma hələ deyil, vallahi ki, əgər bir evladın valideyninə söz qaytarırsa,
bir evlad valideynə üstünə qışqırırsa, onun sözünü ikiləyirsə, o evlad həm bu dünyada zəlildir, həm ahirətdə. Və bugün həqiqətən də biz elə bir mərhələdəyik ki, bu Avropa siyasəti mi deyim mi, Avropalaşmaq deyim mi, bu dağa uşaqlar elə bir vəziyyətə çatıb ki, valideyn deyəni qəbul etmirlər. Amma Həzrəti Peyğəmbər buyurur ki, hətta evladın valideynə məhəbbətlə baxışı belə ibadətdir. Evlad öz valideynin qulluğunda dura, öz valideynə baxa və onun üçün o ibadətdir. Ananın ayağını öpən şəxs Kəbənin astanasını öpən kimidir. Anasının alnından öpən şəxs cəhənnəm odundan amanda qalar. Və hər kim ki valideynlərinin qəbrini hər cümə ziyarət edərsə, günahları bağışlanar və onun üçün salih əməl yazılar. Yəni, o niyə üçündür? Yəni, biz əksəriyyətimiz düzdür, valideynlərimiz rəhmətə gedən var, gedməyən də var. Amma valideynlərinizin qəbrini ziyarət edin. Şərt deyil ki, bugün valideynim rəhmətə getdi, onun qəbrini düzəltdim, baş daşı qoydum, nə bilim, hasara aldım. Bunlar hamısı dünya şöhrətidir. Bu dünya üçündür. Amma onun qəbrini ziyarət edib və orada onun üçün bir gücün çatan, Fatiha, İxlas, nə surə bilirsən oxuyub ona hədiyə eləmək gün, o daha fəzilətlidir. Niyə ki, o baş daşın mərmərdən qoymaq. Və hətta İmam Səccad əleyhissalam buyurur ki, bir kişi Peyğəmbərin yanına gəlib dedi, mən etmədiyim bir günah qalmayıb, indi mənə bir tövbə yerin göstərginə. Həzrəti Peyğəmbər həmin şəxsə buyurur ki, yəni birinci get valideynindən qulluq eləginə və valideynindən halallıq alıqnə və valideynin rəhmətin bağışlanmağını istəginə və onlar bağışlayarsa Allah səni bağışlayar. İnşallah ki, Allah Taala bizləri qiyamət günü öz mərhəməti ilə öz dərgahında hifz elər. Hər kəs ki deyir, bir zərrə qədər İmam Hüseynin aşiqləridir, göz yaşı axıdar. Allah Taala onun üçün qiyamət günü onun cəhənnəminin oduna bir sudur. Necə Quran-ı Kərimdə buyurur ki, bu dünya ələbələ deyil. Bu dünyanı yaradan var. Və bəziləri zənnləməsin ki, daim bu dünyada qalacaq. Ər-Rəhman surəsində Allah buyurur, Kullu mən əleyhə fanun və yəbqa vəchhu rəbbikə zülcəlali vəl-iqram. Deyir, bu dünya fanidir. Yəni, hamımız öləcək, hamımız gedəcək. Heç kəs zənnləməsin ki, onun varı, dövləti, səltənəti, mülkiyyəti bu dünyada onunla qalacaq. Yox, amma qalan Zülcəlal və İkram sahibi olan Allahdır. Öldürən də odur, dirildən də odur. Və Allaha zikr edin ki, Allah sizi zikirlərinizi, Allah sizin dualarınızı eşitsin. Çünki Allahı hər kəs ki öz ürəyində gizli və ağlayaraq yad edərsə, Allah həmin şəxsin duasını qəbul edər. Və bir gün deyir, Həzrəti Əleyhissalam Siffin müharibəsindən qaydanda, deyir, qəbirsanlıqdan keçəndə salam verdi və onlara əzlədi, necəsiz, o dünyadan xəbər gördü, heç birindən də səs gəlmədi. Onlara dedi, neyiniz var idi, hamısı qaldı, varınız, dövlətiniz, hər bir şeyiniz, ailəniz, getdi başqasına ərə, obru belələdi, dağıtdı, hamısını dağıtdı, amma siz yatmışsınız torpaq altında. Deyir, amma sizdən ən xeyirlisi
Onlar oldu ki, onlar təqva əhli idilər. Onlar təqvanı daha çox üstün tutmuşdular.